çox iş sahələri var ki, oturaq şəkildə kompüter qarşısında keçir. Elə şəxslər də var ki, dayanmadan 8-10 saat kompüter arxasında işləməli, vaxt keçirməli olur. Bu da daha sonradan insan orqanizmində bir sıra fəsadlara gətirib çıxara bilər. Bəs uzun müddət kompüter arxasında işləmək, yaxud vaxt keçirmək daha sonradan insanlarda hansı fəsadlara gətirib çıxarır? Mövzu ilə bağlı Yençağaza danışan Professor Adil Qeybula deyib ki, bunu vərdişə çevirənlər yaxud da məcburi qaydada oturaq həyat tərzində olan şəxslər fiziki aktivliyə də diqqət yetirməlidirlər. Əvvəla qeyd edim ki, fiziki aktivliyin təmin edilməsi orqanizmin düzgün çalışması mühüm bir şərtdir. Ona görə oturaq həyat tərzi olan işlərdə də müəyyən qədər fasilə olan kimi dərhal ayağa durub gəzişmək lazımdır, sonra yenidən oturmaq olar. Yəni uzun müddət ayaqların bükülü şəkildə və oturması orqanizmə durğunluğa gətirib çıxarır, xüsusilə çanaq orqanlarında. Buna görə hesab edirəm ki, bunu vərdişə çevirənlər və yaxud məcburi qaydada bu yəni oturaq həyat tərzində olan şəxslər fiziki aktivliyə də diqqət etməlidirlər. Gün ərzində bunu təmin etməlidirlər, ən az işdən sonra və s. Amma təəssüflər olsun ki, bəli, oturaq həyat tərzində təkcə kompüter deyil, elə insanların həyat tərzinə çevirir. Kompüter dolmur, divanda uzanırlar və s. Yəni, qida qəbulundan sonra xüsusilə də nəzərə alaq ki, bizdə qida qəbulu axşam saatlarında daha intensiv olur. Bax, bu bizdə insanlarda mübadilə pozuntularına gətirib çıxarır. O ki, qaldı kompüterin arxasında oturmaq artıq insanların bir vərdişinə çevir. Təkcə kompüter deyil, elə telefonlar, sosial şəbəkələr, bütün bunlar insanları ünsiyyətdən yayındırıb özünə qapanmağa, daha çox yeni bir məkana aparır, yeni bir münasibətlər sistemi formalaşır, rəqəmsal rabitənin yaratdığı imkanlardan imkanlar çərçivəsində və hesab edirəm ki, bu insanlar arasında ünsiyyəti xeyli məhdudlaşdırır, xeyli. Bu da ki, əlbəttə ki, hər halda bir neqativ tendensiyadır. Çünki insanların sosiallığının azalması, ünsiyyətin azalması hər halda yeni bir münasibətlər sistemidir ki, qurulur və biz gələcəkdə bununla necə davranacaq və gələcəkdə bu cür münasibətlər sistemi insanlığa necə təsir edəcək, hələ demək tezdir. O ki, qaldı fiziki sağlamlıq göstəriciləri baxımından, yenə deyirəm, oturaq həyat tərzi ziyanlıdır istənilən halda və çalışıb mümkün qədər ondan qaçmaq lazımdır.